Cənubi Qafqaz Əməkdaşlıq və İnkişaf Şuşa Beynəlxalq Forumu öz işinə başlayıb, artıq birinci panel müzakirəsi start verilib. Bundan əvvəl isə dünyanın aparıcı beyin mərkəzlərinin rəhbərləri Füzulinin Alxalı kəndində minaların zərərsizləşdirilməsi prosesi ilə tanış olublar. Onlara bu prosesin nə dərəcədə mürəkkəb və sistemli, eyni zamanda davamlı olması ilə bağlı məlumat verildi. Birinci paneldə müzakirələr zamanı işğaldan azad olunan torpaqlarda aparılan bərpa və yenidən qurma işləri ilə bağlı, eyni zamanda mina probleminin bugün üçün ən böyük açıq problemlərdən və suallardan olması ilə bağlı məlumat verildi. Dünyanın aparıcı beyin mərkəzlərinin rəhbərləri artıq panel müzakirələrdə iştirak edirlər, onlar çıxış edirlər. Fasilədən sonra isə forum öz işini ikinci panellə davam etdirəcək. Thank you.